indi deyə bilərsiniz ki, bunlar nədir belə? Gördünüz ki, burada mənim bir dənə adım var bu oteli. Axırıncı dəfə satın almışdım, yəni götürmüşdüm özümə. Günlük 7000. Sonra məsəlciyim, əgər istəsaz ki, başqa otellərdə belə, nə bilim, buralarda zətdə otel istəsəsaz, burada bir dəqiqə göstərəm. Məsəlciyim otel 2-də günlük 10000. 10000 azın, yəni oyun pulu ilə Sonra oçil ut məsələn Real Pul ilə. Yə burada Real Pul ilə alanda, yəni bildiyimə görə orada həmişəlik qala bilirsiz. Yəni görürsünüz çox arada fərq var. Həm də çox qəşəngdir. Sonra bu da eyni şəkildə Real Pul ilə olmalı idi. Ha, hə, elədir. Deməli, sonra burada nə var deyə soruşa bilərsiniz. Mən buranı qırmağa çalışım. Baxın, görürsünüz. E burada bir də ki zümrüdlər qoymuşdum. Kimsə götürmüşdü bu zümrüdlər. Buralara qoymuşdum. E kim götürübsə, boğazında qalsın inşallah. Nə isə da belə getdi. Bura mənim arsamlı bir də ki. O birisi videoda hamısını, hər şeyi göstərtmişəm. Baxın, sürümünə qədər, Discorduna qədər hamısını göstərtmişəm. Bir də məndən yorumlardan zətdən soruşmayın. Discord nədir, qocaş, nə bilim, bunu ver, onu ver. Onu elə hamısına, yəni videonun hamısına baxsınız, diqqətlə baxsınız. Biləsiz ki, hamsı videoda var. E, i̇ndi hələ ki buralara belə bir gəncəlləmə gəlib. Sonra ən böyük gəncəlləmə də 1.16.5 map. Bu nədir? Yəni mən sizə keçən dəfə demişdim ki, ancaq 189-a girə bilərsiniz. Deməli, belə bir güncəlləmə gəldi ki, 1165-lə oynaya bilərsiniz. 18-lə, 1165-lə də girə bilərsiniz. Çox qəşəngdir. Bunlar nə üçün deyə bilərsiniz? Çünki əgər 189-la bunu 1165 mapına girsəz, sizdə xəta alın ola bilər. Məsəl üçün bəzi bloklar görsənməyə bilər, yeni madənlər falan. Bir də burada Arena PVP açıldı. Ə e, gördünüz ki, ARE və PVP bu tərəfdədir. İndi bizə, yəni bura səhv göstərir, amma bu tərəfdədir. Baxın, gördünüz ki, hətta bir dənə də göstərim. Baxın, burdan gəlirsiz belə. Yəni burada hamısı var. Əgər nəsə bir problem olsa, hər hansı bir, yəni oyunda nəsə bir problem olsa, gəlib Discord-dan Rəşadə deyin. Dəki qurucu mən deyiləm. 2 e, dəqiqədən bir deyirsiz ki, "Qaqa, bir də nə bilim, e, sunucuvu düzəlt də, bir dənə nə elə də." Qaqaş, mən qurucu deyiləm. Qurucu Rəşaddır. Əgər bir problem olsa, gəl Discord-da, orada həll eləyək. Yəni yorumlardan yazmaqla heç bir şey olmur. Deməli, burada deyir ki, başlamaq üçün qırmızı xətti e, nə deyir? Keçin. E, deməli, burdan keçdiyimiz an burada PVP eləyə bilərik. Sonra e, sadəcə burada yox, hətta burada da var bəzi PVP yerləri də var. Və sözümdə qarrıb yem var və e, burada da eləyə bilərsiniz PVP. Sonra var, burdan da gedə bilərsiniz. Burada Ə, çöl fason bir şey var. Ə, bu da bu Arena PVP-də belə oldu. İndi mən 1165-lə girmədim, çünki nəydi bu? Mənim kompüterim biraz zəifdir yana, yəni onu çox da götürmür, yəni götürsə də donur. Əgər Rəşada dəstək olmaq istəyirsə bu sunucuda, gəlin hamımız pulla VIP alın və bu Azərbaycan sunucusunu inkişaf elətdirək. Dedik ki, bu bəzi toksiklər olur, gəl indi nə bilim, serveri şey eləməyə çalışır, pis cinə salmağa çalışır. E, i̇ndi onlar da onlardan da yaxın bir zamanda qəşəngcə burtulacaq